Daxili İşlər Nazirliyi Repçi Pərviz Quluzadənin saxlanmasına aydınlıq gətirib. Nazirliyi mətbuat xidmətinin rəisi Ehsan Zahidov APA-nın sorğusuna cavab olaraq bildirib ki, ötən gün Quluzadə Binəqədi rayonu ərazisində narkotikin təsiri altında ictimai sayışı və ictimai qaydanın pozulmasına yönəlik hərəkətlər edərkən polis əməkdaşları onu intizama dəvət edib. Lakin o, polisin qanunun tələblərinə tabe olmayıb. Bundan sonra o, polis tərəfindən saxlanılaraq barəsində toplanmış materiallar Binəqədi rayon məhkəməsinə göndərilib. Binəqədi rayon məhkəməsi tərəfindən Quluzadə İnzibati Xətalar Məcəlləsinin 510-cu və 535.1-ci maddələri ilə təqsirli bilinərək barəsində 30 sutka həbs qərarı çıxarılıb. Qeyd edək ki, repçi Paster ləqəbi ilə tanınır.